AFAN-ın icra komitəsinin video konfrans formatında iclası keçirilib. Tədbirdə AFAN-ın prezidenti Rövönə Qabdulllayev, icra komitəsinin üzvləri Elşad Nəsirov, Elxan Məmmədov, Vaqif Sadiqov, Mahir Məmmədov Hürudün Qurbanov, Elmar Məmmədiyarov, Zaur Axundov, Fərid Mansurov və Könül Mehdiyeva iştirak ediblər. Müzakirələrdən əvvəl Vətən müharibəsində torpaqlarımızın azadlığı uğrunda canından keçmiş şəhidlərimizin xatirəsi 1 dəqiqəlik sükutla yad edilib. İclası giriş sözü ilə AFFA-nın prezidenti, icra komitəsinin sədri Rövnəq Abdullayev açıb. Vətən müharibəsində qazandığımız zəfər münasibəti ilə hər kəsi təbrik edir. Başda cənab Ali Başkomandan olmaqla bu zəfərin qazanılmasında xidmət etmiş müş hər kəsə təşəkkür edir. Yaralılarımıza şəfa arzulayıram. Bu gün eyni zamanda Respublika Prezidenti, Ali Başkomandan cənab İlham Əliyevin doğum gündür. AFFA İcraq Komitəsinin adından cənab Prezidenti təbrik edirik, AFFA Prezidenti bildirib. Aparılmış müzakirələrdən sonra bir sıra qərarlar qəbul olunub. Aşağı yaş qruplarından ibarət milli komandaların baş məşqçiləri ilə müqavilə müddəti qarşılıqlı razılıq əsasında uzadıldı məcəllərin müqavilə müddəti qarşıdaşı seçmə mərhələni əhatə edəcək və digər məsələ UEFA klub yarışlarında və Azərbaycan Premyer Liqasında iştirak etmək istəyən klubların lisenziyalaşdırma qaydalarının təsdiqi ilə bağlı idi. Bu da bir prosedurdur. Hər lisenziyalaşdırma mövsümündən əvvəl icra komitəsi tərəfindən müvafiq qərar qəbul olunmuşdur. Avanın növbəti konfransı 2021-ci il yanvarın sonu, fevralın əvvəlində video konfrans formatında keçiriləcək.